Bərdə rayonunun Yeni Daşkənd kəndində keçirilən yas mərasimində bədbəxt hadisə baş verib. Yas mərasiminə gələn qonaqlar evin ikinci mərtəbəsində olan otaqlardan birinə toplaşıblar. Qəflətən döşəmənin çökməsi nəticəsində xeyli şəxs xəsarət alıb. Baş verən hadisə ilə əlaqədar rayon mərkəzi xəstəxanasına 23 nəfər yerləşdirilib. Bir nəfər də xəstəxanaya qədər ölüm halı qeyd olunub. Həyatını itirən şəxs Məmmədova Sarətəl Abbasəli qızıdır.